Mən Cəfərova Fəxriyə, bədən korreksiyası üzrə mütəxəssis, Medilife klinikamızda olan Kavizm aparatını sizə təqdim edirəm. Kavizm aparatımızın 5 başlığı mövcuddur. Bu başlıqlar vasitəsilə biz bədən korreksiyasını həyata keçiririk. Bu başlıqlar vasitəsilə bədəndə olan qüsurları aradan qaldırırıq. Kavizm aparatında üz prosedurlarını həyata keçirmək üçün başlıqlar da vardır ki, biz bu başlıqlar vasitəsilə üzdə olan qırışları, nahamarlıqları, yaşlanma əlamətlərini aradan qaldıra bilirik. Xanımın qarın nahiyəsinə ultrasəs proseduru tətbiq edirik. Ultrasəs proseduru vasitəsilə piylər maye halına çevrilir, parçalanır və metabolizma yolu ilə bədəndən xaric olur. Bu vasitə ilə də bədəndə gözlə görüləcək dərəcədə incəlmə baş verir. Medilife – etibarın və sağlamlığın ünvanı.